Şəhər prokurorluğunun mavin yanında oluram, deyə get polisə deyə. Polisə yaxınlaşıram, deyə get şəhər prokurorluğuna deyə. 14-12 aydır məni süründürürlər. İbrahimov Abbas bir il öncə başından vurulub və ağır xəsarət alıb. Onu vuran şəxsin hələ də tapılmaması və layiqli cəzasını almamasından şikayətçidir. İbrahimovun sözlərinə görə, bu işə baxan müstəntiqlərin hər biri qarşı tərəfdən müəyyən qədər rüşvət alıb və cinayəti örtbasdır etməyə çalışıblar. Özümü tutub buradan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevdən kömək istəyirəm. Hörmətli Mehriban xanımdan kömək gözləyirəm. Özümü tuturam buradan Daxili İşlər Naziri Ramil Usubovdan kömək gözləyirəm. Özümü buradan tutub Baş Şəhər Baş Polis İdarəsinin rəisi Mirqafar Seyidovdan kömək gözləyirəm. Özümü buradan tutub Daxili İşlər Naziri birinci müavini Vilayət Eyvazovdan kömək gözləyirəm. Xahiş edirəm ki, 12 aydır Xətai rayon 37-ci polis bölməsinin əməkdaşları və polis Xətai rayon polis idarəsinin işçiləri tərəfindən, müstəntiqləri tərəfindən 11 ildir məhz süründürürlər. Xahiş edirəm ki, məhkəməli göstərəsiniz. 10.06.2017-ci tarixdə işlədiyim şirkətin Evimiz Marketin işçisi Kamalov Müşfiq Oktayoğlu tərəfindən qəsdən arxadan mənim öldürmək məqsədi ilə dəmir alətlə, baş nahiyəmlə öldürmək məqsədi ilə məni vurub. Şirkət rəhbərləri burada birbaşa məsuliyyət daşıyır ki, hadisə vaxtı mən şum gedib, dişlərim qırılıb, çoxlu qan itirmişəm. Şirkət rəhbərliyi birbaşa məsuliyyət daşıyır ki, hadisə baş verdiyi zaman təcili tibbi yardım çağırmadan, 102 xidmətinə məlumat vermədən, məni bir neçə saat orada öldüyümü bilib, çoxlu ağzımdan qanlar gəlib, dişlərim qırılıb, iş yoldaşlarım nə qədər çalışıblarsa mənə aitmağa halda bilməyiblər. Bunu şirkət rəhbərliyinin birbaşa tapşırığı ilə məni Xətai rayonundan Sit Hospitala aparıblar məni. Sit Hospitalda məni 2 gün gizlədiblər. Belə olan halda həm şirkət rəhbərləri, həm Sit Hospital rəhbərliyi birbaşa məsuliyyət daşıyır ki, mənim şəxsiyyətim var, adım Abbas İbrahimov. Məni bir başqa adı ilə xəstəxanaya 2 gün gizli saxlayıblar. Mənim qohumlarım, qonşularım, dostlarım dəfələrlə xəstəxanaya müraciət ediblər. Mənim belə İbrahimov Abbas Açıboğlu xəstəxanada yatır. Dəfələrlə onlar geri qayıdıb ki, belə bir xəstə burada yoxdur. İndi bu gündə mən şikayət elədiyim üçün aidiyyəti qurumlara şirkət rəhbərliyi bildi ki, mən adiyyəti qurumlara şikayət eləmişəm, hal-hazırda bu gündə məni işdən azad elədilər. Mən Daxili İşlər Nazirliyində olmuşam, Bakı Şəhər Baş Polis İdarəsinin rəisi Mirqafar müəllimin qəbulunda olmuşam, Prezident Aparatında Fuad Ələsgərovun qəbulunda olmuşam, Nazirlər Kabinetində olmuşam. Hamısı bu faktları, şəkillər, əlində müəyyən qədər faktlar var, şəkillər var ki, hər kəsə göstərdiyim, adiyyəti qurumlara göstərdiyim faktları hamısı məhəttəl qalır ki, bu günə qədər niyə sənin şikayətə baxılmayıb. Hamısı açıq-açar deyir ki, dəhşətdir. Mən ömürlü şikəst olmuşam. Mənim kərəmdə ömürlü mil qoyulub, sol gözümü sümüyüb, dağılıb. Hal-hazırda mənim başımda güclü arıqlar olur. Bu günə qədər mənim müalicələrim davam edir. 13-14 mindən artıq mənim müalicə xərcim çıxıb. Belə olan halda şirkət rəhbərliyi indi məsuliyyət daşıyır ki, o vaxt hadisəni niyə örtbasdır ediblər? Bu günə qədər ölkə prezidenti dəfələrlə çıxışlarına qeyd edir ki, məmur övladları özbaşınalıq edir. Bəli, özbaşınalıq elədi, məni vurdu. Məni vuran şəxsin bu hal-hazırda yoxdur. Ölkədən ölkəni tərk edib. Ölkəni necə tərk edib? Biz mən Azərbaycan vətəndaşıyam, o da Azərbaycan. Bu əlin sallaya-sallaya bu ölkəni tərk edib. Şəhər prokurorluğunun mavin yanında oluram, deyə get polisə deyə. Polisə yaxınlaşıram, deyə get şəhər prokurorluğuna deyə. 14-12 aydır məni süründürürlər. Hal-hazırda Xətai rayon polis idarəsinə yaxınlaşıram, deyə sənədlər buradan alınıb. Bakı Şəhər Baş Polis İdarəsinə gedib. Gedirəm Baş Polis İdarəsinə, Baş Polis İdarəsi deyir ki, Xətaya yönləndirmişik. Neçə aylardır, mən dəfələrlə zəhv verirəm, ora gedirəm, vura gedirəm, hələ dəfələrlə ortada bir şey yoxdur. Belə olan halda mən əlaçsız qalmışam. Bütün saytlara da müraciət eləmişəm, Hürriyyət qazetinə də məlumat vermişəm. Hal-hazırda işimə ciddi araşdırılmır. Hər kəs atır onun üstünə, bunun üstünə. Mən dediyim kimi, 12 aydır Xətai rayon polis idarəsində 5 dənə müstəntiq dəyişmişəm. Belə, mənim işimin bu 12 ayın yubanmasının səbəbkarı birbaşa şirkət rəhbərliyin əli var. Sonra ikinci növbədə 37-ci polis bölməsinin təhqiqatçısı Əliyev Nahid Ağamalıoğlu əli var. Sonra da əlal xüsus Xətai rayon 5 dənə müstəntiq dəyişmişəm. O atdı buna, bu atdı ona. 5 ay, 6 ayda Xətai rayon müstəntiqləri tərəfindən mən aldadılmışam. Hal-hazırda da
cinayət işi başlayıb, Interpol xəttinə deyilənlərə görə Interpol xəttinə verilib, yeri müəyyənləşib, harda olduğu, harda yaşadığı müəyyənləşib, Moskvadadır. Hələ Moskvada olduğu halda da neçə aylardır Interpol xəttinə verilsə də bu adam başqa ölkələrə giriş çıxış edir. Moskva, Türkiyə, Ukrayna, Çin kimi ölkələrə giriş çıxış edir. Amma tutulmur. Səbəbi atası uzun illər prokuror işçisi olub. Onun üçün bugünkü də mən işsiz qalmışam. Hal-hazırda işsizəm. Buna səbəb birbaşa şirkət rəhbərliyi məsuliyyət daşıyır ki, niyə bu günə qədər heç bir daxili qurumlara məlumat vermədi? İndi şikayət elədiyim üçün məni işdən azad elədilər. Belə olan halda 37-ci polis bölməsinin təhqiqatçı Əliyev Nahid Ağamalıoğlu məni ötürüb, məni vuran şəxsin atası ilə dəfələrlə xəstəxanaya gedib, xəstəxanadan sənədləri saxtalaşdırmaq üçün, müəyyən qədər rüşvət alıb, pul alıb. Belə olan halda xəstəxana ekibizdə mənim hər şey səhv yazılıb, mənim adım Abbas İbrahimov idi, orada başqa ad yazılmışdı, dəfələrlə onun üstündə mən xəstəxanaya müraciət elədim, sonradan mənim adım düzəldi, başqa şeylər yazılmışdı, ondan heç biri düzəlmədi, dişlərim qırılmışdır, sol çiynim dağılmışdı, başımda dərin çapıqlar olmuşdu, məni kim vurmuşdu, harada vurmuşdu, dəfələrlə mən sit hospitalə müraciət elədim ki, bunlara hamısı yazılsın, bunların heç birini yazmadılar, əlimə bir saxta sənət verdilər ki, get sənə pensiyaya düşür, pensiyaya yat. Mən belə olan halda getdim 26 gün özəl bir xəstəxanada yatandan sonra City Hospitalda 26 gün ağır vəziyyətdə mən City Hospitalda yatmışam. 26 gün qutarandan sonra mən ambulator müalicə almışam evdə. Xəzər rayonu Binə qəsəbəsində poliklinikada müalicə almışam. Sonralar vəziyyətim yenə ağırlaşdı, qusmalarım davam elədi. Gözlərimdən qanlar çox oldu. Sabunçu rayon xəstəxanasına müraciət elədim. Orada dəfələrlə müalicə aldım. Hal-hazırda da Sabunçu rayonunda poliklinikada müalicə alınıram. Belə olan halda yaşadığım Babaş rayon Nehrəm kəndinin ziyalılarından kömək istəyirəm. Belə olan halda Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevdən kömək gözləyirəm. Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin Ramil Usubovdan kömək gözləyirəm. Vilayət Eyvazovdan kömək gözləyirəm. Mirqafar müəllimdən kömək gözləyirəm. Mehriban xanımdan kömək gözləyirəm. Xahiş edirəm ki, mənim haqqım, hüquqlarım ciddi şəkildə tapdalanıb. Xahiş edirəm, mənə köməklik göstərəsiniz.